Ya gimnastik kimi hiçbir psixoloji təzyiq hiss eləmirdi. Bəli, sadəcə elə bil ki, zövq almaq üçün meydana çıxmışdı. Əslində gimnastlar tam da bunu eləməlidirlər. Çünki bu cür rahat çıxış eləyəndə onsuz da yaxşı nəticələr öz özlüyündən gəlir. Alia Ponik var, Slovenya. Bu artıq onun ikinci çıxışıdır bir qədər əvvəl. Ponik var. Lentlə hərəkətləri də yerinə yetirmiş, 25.8 bal qazanmışdı. İndi isə həlqi ilə kompozisiya. Alia Ponik var. Sloveniya gimnasti çıxışını başa vurdu. İndi Azərbaycan idmançısı İlahə Bahadırova.